Tovuzun Alakol kəndində qonşular arasında dava düşüb. Tərəflərdən biri, yəni Qüdrət Hüseynova xəstəxanalıq olub. Həsənovanın iddiasına görə 2 il əvvəl qonşusu Tahirə Sarızadəyə bankdan kredit götürə bilməsi üçün zamin yedib. Sarızadə pulu aldıqdan bir neçə ay sonra banka aylıq ödənişi keçirə bilməyib. Belə olduqda isə borc hər ay Qüdrət Hüseynovanın pensiya kartından tutulub. Tahirə Sarızadəyə Qüdrət Hüseynovanın itirdiyi 1200 manat puldan sadəcə 400 manatını geri qaytarıb. 68 yaşlı qadın qalan hissəsini istədikdə qonşusunun həyat yoldaşı Şükür Sarızadə tərəfindən döyülərək təhqir edilib. Hüseynova xəstəxanaya aparılıb, ona tibbi yardım göstərildikdən sonra evə buraxılıb. Qarşı tərəf isə bildirib ki, Qüdrət Hüseynovaya zor tətbiq edilməyib, qadın şəkər xəstəsidir və borc üstündə mübahisə aparılarkən səhhəti qəfil pisləşib, faktla bağlı Tovuz rayon prokurorluğunda araşdırma aparılır. Bir yanımı bax beləcə doğradı, tökdü putalaq. Belə şey olmaz axırı. Lazımdır, pulu mən yenə verim, silmə verim.